2004-cü ilin oktyabrın 28-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Ukraynaya işgüzar səfəri başa çatıb. İlham Əliyev 2005-ci ilin oktyabrın 28-də Avropa İttifaqı Üçlüyünün nümayəndə heyətini və MDB Hökumət Başçıları Şurası yanında Beynəlmiləlçi Döyüşçülərin İşləri Komitəsi Əlaqələndirmə Şurasının üzvlərini qəbul edib. 2008-ci ildə Prezident Yazıçılar Birliyinin, eləcə də Respublika Rəssamlar İttifaqı binasının əsaslı təmir və yenidən qurma işlərindən sonraki vəziyyəti ilə tanış olub, paytaxtda yenidən qurulmuş Mirzə Fətəli Axundov adına bağda görülmüş yenidən qurma işlərindən razılığını bildirib. 2009-cu ilin bugün ölkə başçısı Böyük Millət Məclisinin ölkəmizdə səfərdə olan Xarici Əlaqələr Komissiyasının üzvlərini qəbul edib. 2010-cu ilin oktyabrın 28-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Ukraynaya rəsmi səfəri baş tutub. Prezident Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin Kiyevin mərkəzində ucaldılmış abidəsini ziyarət edib. Səfər çərçivəsində Azərbaycan-Ukrayna sənədlərinin imzalanma mərasimi olub. İlham Əliyev 2011-ci ildə dünya şöhrətli Norveçli səyyah və alim Tur Heydəralın ailə üzvlərini qəbul edib. 2012-ci il tarixdə bugün dövlət başçısı Beyləqan və İmişli rayonlarına səfər edib. İlham Əliyev 2013-cü ilin oktyabrın 28-də Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsini və Avropa Olimpiya Komitəsinin prezidentini qəbul edib. 2014-cü ildə Azərbaycan prezidenti İlham Əliyevin Fransaya işgüzar səfəri başa çatıb. İlham Əliyev 2015-ci ildə ATƏT-in Minsk qrupunun həmsədrlərini qəbul edib. Eləcə də Ceyranbatan ultrasüzgəcli su təmizləyici qurğular kompleksinin açılış mərasimində iştirak edib. 2017-ci ilin oktyabrın 28-də Prezident Səbai rayonunda yeni idman və istirahət parkında yaradılan şəraitlə tanış olub. 2018-ci ilin oktyabrın 28-də isə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Qax rayonuna səfər ediblər. 2019-cu ilin bugünü ölkə başçısı Qəbələ və Ağdaş rayonlarına səfər edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 2020-ci ilin oktyabrın 28-də Rusiyanın Interfax agentliyinə müsahibə verib. Eləcə də İran İslam Respublikası Prezidentinin xüsusi nümayəndəsi Xarici İşlər Nazirinin müavininin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Müzəffər Azərbaycan ordusu Zəngilanın 1-ci Ağalı, 2-ci Ağalı, 3-cü Ağalı, Zərnəli, Füzulinin Mandalı, Cəbrayılın Qazanzəmi, Xanağabulaq, Çullu, Quşçular, Qara Ağac, Qubadlının Qiyaslı, Əbilcə, Qılıcan kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Bu barədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev özünün rəsmi Twitter səhifəsində bildirib. Erməni silahlı qüvvələrinin raketlərlə hücumu nəticəsində Bərdədə həlak olanlara Allahdan rəhmət diləyir, ailələrinə başsağlığı verir, yaralıların şəfa tapmasını diləyirəm. Bərdə sakinlərinin qisası yerdə qalmayacaq və döyüş meydanında işğalçılara layiqli cavab veriləcək. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev özünün rəsmi Twitter səhifəsində etdiyi paylaşımda bildirib. Ötən ilin bugünü Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Rumıniyanın və Qırğız Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfirinin etimadnaməsini qəbul edib.